Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Ölkəmizdə minimum əmək haqqının ilin sonuna qədər artırılması gözlənilir. İqtisadçılar hesab edirlər ki, minimum əmək haqqının məbləği 345 manatdan 500 manata dək artırıla bilər. Buna səbəb kimi bir sıra istehlak məhsulları və xidmət sahəsindəki qiymət artımı göstərilir. Digər tərəfdən isə yaxın gələcəkdə devalvasiya təhlükəsinin olduğu da iddia edilir. Mövzu ilə bağlı danışan iqtisadçı, ekspert və hüquqşünas Əkrəm Həsənov bildirib ki, minimum əmək haqqının artırılması hər şeydən öncə qanunvericiliyin tələbidir. Birincisi, minimal əmək haqqının artırılmasını qanunvericilik tələb edir. Belə ki, Azərbaycan bir sıra beynəlxalq sənədlərə, o cümlədən Avropa xartiyasına qoşulub. Həmin xartiyaya görə ölkədə minimal əmək haqqı tələbi ölkə üzrə orta əmək haqqının ən azı 60%-ni təşkil etməlidir. Bizdə deyilir ki, orta aylıq əmək haqqı 1000 manatdan çoxdur. Bu da avtomatik onu göstərir ki, minimum əmək haqqı ən azı 600 manat olmalıdır. Eyni zamanda bu, indiki qiymətlərdən də irəli gələn bir zərurətdir. Digər tərəfdən qiymət artımı və devalvasiya gəldikdə hər ikisi labüddür.